MDB Dövlət Başçıları Şurasının növbəti iclası baş tutub. Koronavirus pandemiyası səbəbindən hökumət başçılarının bu dəfəki iclası video konfrans formatında keçirilib. Görüş zamanı koronavirus infeksiyasına qarşı mübarizə və birlik üzvü olan ölkələrin iqtisadiyyatlarının pandemiyadan sonraki dövr üçün bərpasına dair mövzular müzakirə olunub. İclasda çıxış edən Azərbaycanın baş naziri Əli Əsadov Azərbaycan-Ermənistan münasibətlərinin cari vəziyyətinə toxunub. Baş nazir çıxışı zamanı bildirib ki, Azərbaycan Ermənistanla münasibətləri normallaşdırmağa və sülh sazişi imzalamağa hazırdır. Azərbaycan-Ermənistanla iki dövlətin beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyünü tanıyan sülh sazişi imzalamağa hazırdır. Azərbaycan da sərhədlərin delimitasiyası və demarkasiyası üzrə işlərin başlanmasını dəstəkləyir. Rusiya Federasiyasının və Rusiya-Türkiyə birgə monitorinq mərkəzinin sülh məramlı səyləri şübhəsiz ki, Cənubi Qafqazda sülhün və təhlükəsizliyin möhkəmlənməsinə xidmət edir. Azərbaycan regionda nəqliyyat əlaqələrinin bərpasını tərəfdarıdır. Bundan təkcə Azərbaycan və Ermənistan deyil, regionun digər ölkələri də faydalanacaq. Nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması təkcə Cənubi Qafqaz regionunda deyil, ümumilikdə MDB məkanında iqtisadi əlaqələrin gələcək inkişafı üçün mühüm rol oynayır. İşğaldan azad edilmiş ərazilərin bərpasına mane olan əsas problemlərdən birinin minalanmış sahələr olduğunu bildirən baş nazir, bugünədək 20 min hektar ərazinin minalardan təmizləndiyini bildirib. Ermənistanın Azərbaycana verdiyi 3 rayon üzrə mina xəritələrinin dəqiqliyinin 25%-dən az olduğu və indiyədək həmin ərazilərdə minaya düşmüş 167 Azərbaycan vətəndaşından 30-dan çoxunun həlak olduğu qeyd edilib. Baş nazir qeyd edib ki, Azərbaycan heç vaxt xarici dövlətlərin ərazilərinə iddialı olmayıb, lakin öz torpağının bir qarışını heç kimə verməz. Əli Əsədov məcburi köçkünlərin öz doğma yurdlarına təhlükəsiz qayıtmasını ölkə qarşısında duran mühüm vəzifələrdən biri adlandırıb. Qeyd edək ki, MDB Dövlət Başçıları Şurasının növbəti iclası 2022-ci ilin mayında Nur Sultanda keçiriləcək.